ister pediatrlar, isterse de ginekologların demeli sizin sahaya ait olan xəstələrlə rastlaşdıqları zaman bunları doğru düzgün istiqamətləndirmək, yönətməklə bağlı bu məsələyə bir bu məsələnin aktuallığını nə də görürsüz? Yəni vacibdir mi? Çox yaralı yerimizə toxundunuz Rami müəllim. Biz bəzən indi mən özümə aid etmirəm. Mən özümə aid etmirəm. Xəstəni özününküləşdirmək. Bax bu böyük bir bəladır ki, ancaq mən baxmalıyam, sona qədər mən aparmalıyam. Əlbəttə sənə aiddirsə, sırf sənin sahəndirsə və bu sahədə mütəxəssis sənsə apar. Amma elə sahələr var ki, məsələn, gəlib özləri bizdən soruşurlar ki, buna nə yazım? Axı, sən bunu apara bilməyəcəksənsə, ən azından diaqnozu qoya bilmirsənsə, yazma. Məcbur deyil ki, yaz aparasan. Məsələn, bayaq dedim, reumatoloji problemi olan pasiyent. Axı, mən o reumatologiyasını bilsəm də, dərs keçib onu necə müalicə etdiyimi bilsəm, o qədər yeni şeylər çıxır ki, onu mən müalicə edə bilmərəm. Bu, gülünc görsənər. O sahə mənə aid deyilsə, mən sahəyə məşğul olmamalıyam. Ən azından ixtisas həkiminə göndərməliyəm ki, onda pasiyentin yanında hörmətin artır. Pasiyent deyir ki, bu nə yaxşı həkimdir, mənə daha yaxşısına, daha mükəmməlinə göndərdi. Mütləq deyil pasiyentlərin hamısını yanımızda saxlayaq. Bizə aid olmayan şeyləri saxlamaq lazım deyil. Məsələn, bir pasiyent gəlib menstrual siklin pozulması ilə qız uşağıdır. Deyir, biz onu hər yerdə müalicə elətdirdik, bunun C-reaktiv zulağını sala bilmirik, bunun eritrosinin çöymə sürətini sala bilmirik. Pasiyent gəldi oturan kimi, mən başa saldım, dedim ki, bəs hansı şikayətlər olur? Bunun dövrü olaraq temperatur olur, dövrü olaraq temperatur olur, heç bir infeksiya çıxmadı və buna antibiotiklar yazdılar. Bu yazıq deyilmi, buna antibiotiklar yazsınlar? Pasiyentdən soruşuram, sizin ailənizdə də başqa bir adamda varmı bu xəstəlik? Deyir, hə, bu Ağdəniz qızdırması deyirlər, əvvəllər erməni xəstəliyi deyirdilər, sonra cuhud xəstəliyi deyirdilər, yəni müxtəlif adlar, sonra hətta ərəblərdə də rast gəlinir. Son vaxtlar Türkiyədə Ağdəniz sahiləndə yaşayan türklərdə də bu xəstəlik var. Deməli, ailəvi qızdırma xəstəliyi. Bu, genetik bir xəstəlikdir. Ailəvi qızdırma. FMA belə bir xəstəlik var, bu ailəvi qızdırma xəstəliyidir. Bunu ixtisas həkiminə göndərmək lazım, genetik bir müayinəyə göndərmək lazım. Mən genetikin konsultasiyasına göndərdim. İnandırım sizi, qızın 20 yaşı var, hələ bilmirlər ki, bu ailədə bu xəstəlik var. Nəinki o qızda diaqnoz qoyuldu ki, doğrudan da bu ailəvi qızdırma FMA xəstəliyidir. Hətta onların əmisində də, o biri əmisində də, atasında da bu xəstəliyin olması aşkar olundu və bir ailə böyük bir bəladan xilas oldu. Onların tabletkası var, bir tablet, qadın çəkməyə ehtiyacımız yoxdur, çünki hamı gedib onu alacaq. O preparatı qəbul elədilər, ümumi klinik vəziyyət yaxşılaşdı. Bu, irsik xəstəlikdir. Deməli, mənim genetikə ehtiyacım yarandı, mən genetikə göndərdim və müalicə təyin olundu. Bir ailə böyük bir bəladan hifz olundu. Mütləq deyildi mən o pasiyenti yanında saxlayayım, onsuz da illərdir bu qadın, bu uşaq antibiotik alıb, onun bağırsağında bir qəşəy disbakterioz yaradıblar. Yəni, düzgün olmayan taktika, bunu soruşmaq lazımdır. Yəni, gördünüz mü, o pasiyent, sonra da mənə ginekoloji pasiyentlər gətirdi ki, Natava xanım, çox sağ olun, siz, sən demə bunu da yaxşı bilirmişsiniz, göndərdiniz, istiqamət verdiniz. O, başqa həkimə getdi də, mənim, bilirsiniz nətər, deyirlər ki, ruzini Allah verir. Yəni, bu pasiyentin getməsi sizin heç də pasiyentlərinizin azalmağı deyil. Əksinə, bu sizin hörmətə mindirir. Yəni, daha ixtisas sahibi olan həkimə müraciət eləməyini yönləndirirsiniz. O xəstənin yanında, o pasiyenti yanında daha da hörmətiniz artır ki, deməli, bu adam görə nə qədər savadlıdır ki, bu sahəni də bilir və daha yaxşısını bizə tövsiyə edir. Ona görə də bizim komanda şəkilində, bayaq yenə də dedim komanda şəkilində işləməyimiz, ən azından tez-tez nəinki pasiyentləri, həkimlərimizi marifləndirməyimiz çox vacibdir. Biz belə, ona görə bizim komandamız, mən belə fikirləşirəm ki, bir tövsiyələrin hazırlamasını həyata keçirməlidir. Hətta mən o vaxt dissertasiya işini işləyəndə də belə bir diabetik komandanın yaradılması bizdə, yaxı ki, diabetlə işləyirdik, yaradılmasını çox üstün tutduq. Hətta bizim komandamıza çox təkmilləşmiş, yüksək səviyyədə mütəxəssislər hansı ki, hamilələrlə məşğuldur, diabetli hamilələrlə məşğuldur. Mən onlara çox etibar edirəm və uğurlu nəticələrimiz var. Bu yaxınlara 3 diabetli hamilənin hamiləliyini başa çatdırdıq. Həmin hamiləliyi başa çatdıranda da əməliyyat blokunda məhz həmin ixtisas həkimləri iştirak etdi ki, birdən əməliyyatın içində hipoqlikemik vəziyyət yaranar, şəkər qalxar və s.
bunu nəzarət altına alsın. Uşaq da doğulandan sonra mütləq pediatra başa saldıq ki, burada şəkərli diabetli anadır. Bu qadının, uşağının şəkərinin qanda təyin edilməsi dinamikada vacibdir. O da öz işini bildi. Əgər mən ona bildirməsəydim, pediatra bu işə cəlb etməsəydim, diabetoloqu bu işə cəlb etməsəydim, o uşaq hipoqlikemiya üçün böləcəydi. Düzdür mü? Bu baxımdan bizim komanda şəklində işləməyimiz heç də işimizin ağırlaşdırmır, heç də bizim pasientlərimizin itkisinə səbəb olmur. Əksinə bizim başqa ixtisas həkimlərlə daha çox dostlaşmağımıza, daha çox biliklərimizi bölüşləməyimizə və daha çox pasientlərimizin effekt almasına, işlərində effekt almasına, uğurlu nəticələrimizə gətirib çıxarmamıza gətirib. Bu deyir güc birlikdədir. Bəli. Çox sağ olun, doktor. Sağ olun. Həqiqətən də gözəl cavablandırdınız. Hər birisini əsl mütəxəssis kimi və sırf hiss olundu ki, həm alimsiniz, həm də bu işin adamısınız. Çox sağ olun. Eşq olsun. Sizə də təşəkkürümü bildirirəm. Öz dəyərli vaxtınızı ayırıb gəldiniz. İşinizin bu qədər çox olduğu vaxtda. Hətta sizə də ona bir də ona görə təşəkkür edirəm ki, belə maarifləndirici proqramlarla, belə verilişlərlə nəinki əhalimizi, hətta bizim tibb işçilərimizi də maarifləndirirsiniz və onları birgə işinin, birgə işinin belə təşkilində iştirak edirsiniz. Belə maarifləndirici işlərinizə görə də sizə təşəkkürümü bildirirəm. Çox sağ olun.